Bakı Ali Neft Məktəbinin Xətai Korpusu Yeni Ağşəhər Korpusuna köçürülüb. Bununla bağlı Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov məlumat paylaşıb. Rektor qeyd edib ki, yeni korpusda Bakı Ali Neft Məktəbinin Davamlı Təhsil Fakültəsi, İngilis Dili və Humanitar Fənlər Mərkəzi fəaliyyət göstərəcək. Eyni zamanda burada Bakı Ali Neft Məktəbinin nəzdində yeni liseyin yaradılması da nəzərdə tutulur. Qeyd edək ki, Türkiyə-Azərbaycan Universiteti Bakının Xətai rayonunda Bakı Ali Neft Məktəbinin Xocalı prospektində yerləşən binasında fəaliyyət göstərəcək. Bu il universitetə 90 tələbənin qəbulu nəzərdə tutulub.